Sabir Rustamxanlı da səhnədə üç tənəcəy dəyərli materialdan daha əvvəl Azərbaycan gənclərinin ruhunun tərbiyəsində ehtiyacı olduğu material kimi tanıyıram. Mhm. Dəyərli material kimi. Yəni hər adamı meydana çıxa bilməzdi, hər adamı dəyişdirməzdilər niyə görə? Çünki Sabir Rustamxanlı o 40 yaşa qədər yetişmişdi və yetişdirmişdi. Sabir Üstamxanlı meydana çıxanda Ömür kitabının müəllifi idi. O Ömür kitabı ki hər bir Azərbaycanın evində var idi. Bəli. Bizim də o kitabın maddi dəyərini müzakirə eləmeyik, amma mənəvi dəyəri o qədər vacib idi ki O kitab göstərdi ki bu xalqın özünə qayıdış üçün nə böydə təşkənəsi var. Bu təşkənənin də ilk o deyir külün günə vurub qulağın gözün açırsan onda Sabir İsəmxanlı eləmişdi. Mən Sabir İsəmxanlıyı tələbəlik illərindən tanıyıram. 74-cü ildən tanıyıram. Nətər tanıyırdıq biz o zaman Azərbaycan şairlərini, kim vətən, millət haqqında heç kimin demədiyini dedisə, o bizim şairimiz idi. Ha onu demiyənlər bizim dövlüyüydü. Və o zaman Azərbaycan gənclərinin içərisində bizim olan və bizim olmayanlar var idi. Və biz o bizim olanların dalıcən gedirik. İlk dəfə Sabir Rəstəmxanlı ilə Hafiz baxışın Azərbaycan televiziyasında nəğməli sətirlər adında bir verilişi var idi. Evet. Orda qarşılaşdıq. Mən orada Sabir Rəstəmxanlının şeirini söylədim və o gündən mən Sabir Rəstəmxanlını şəxsən tanımağa başladım. Və o zaman bizim gençdin oxuduğu şairlər Sabir Rəstəmxanlı idi, nüsst kəsəməli idi, sevgi şeirləri ancaq onunla bağlı idi. Çingiz Əli oğlu'nun biraz fərqli şeirlər yazmaqları söylenek, bizim üçün maraqlı idi. Bu şəkildə. Və açıqın söyləyimdə mənim üçün ideal Sabir Rüşəmxanlı idi. Nəyə görə? Çünki Sabir Rüşəmxanlı böyük-böyük kitab yazanlardan və böyük-böyük titul sahiblərindən fərqli olaraq qorxu yoxuydu. Yazdıqlarında qorxu yoxuydu. İndi deyirsiz o meydana çıxmaq. O meydana çıxmamışdan qabaqda Sabir Rüstəmxanlı indiki Respublikanın sarayı, o vaxtkı Lenin adlanan sarayda mənim ana dilim şeirini oxumuşdu. Hə. Hamının rus dilində danışdığı bir yerdə birdən-bərə çıxısam meydana, dövlətin birinci adamının iştirak elədiyi ə. tədbirdə sağ olana, sağ olana dilim şeirini desən və fasilədə sənə heç kim yaxınlaşmıya hamşəndən qaça amma birinci yaxınlaşıb təşəkkür eləyəndən sonra hamı başını fırlana. Sabir, yəni qorxudan özünü xilas eləyəndə ancaq qəhrəman ola bilirsən. Qorxudan özünü xilas eləməyi bacaranda sən hamıdan nəsə fərqli şeylər elədiyini və görə də görünürsən. Hıhı. Sabir Üsəmxan'ın Vətən şeiri Sabir Rustamxan'ın 70-80-ci illərin əvvəllərində yazdığı şeirlərə baxırsan və deyirsən ki, Sovet dövründə, Sovet rejimində bu şeirləri yazmaq o qədər də asan məsələlər deyildi. Mən o Sabir Rustamxan'ı daha çox tanıyıram. Müstəqillik dövrünün Sabir Rustamxan'sını hamı tanıyır. Çünki müstəqil ölkəyik. Hər şey meydanda. Hər kəs axdık hər şeyi deyə bilər. Bələdiyyədə qoroq qadağalar filənlər zətdər yoxdur. Amma bizim üçün o sabir savaşçı de. sabir Rəssamxanlı idi. Millət üçün, dil üçün, milli mədəniyyət üçün, qəncdari üçün, tarixi üçün, millətinə, ölkəsinə olunan haksızlıqara, haksızlıqlara qarşı səsin qaldırmağı bacaran adam. Yani e, herkes bu şeyleri eleyebilmez bilmez 7 yıllardan dediniz ki onlar sındırdılar filan o, o şeyleri. Sabir Hüsam Han'ın e, o zamanki şiirleri vardı ki bütün uşaqlar onu getirmek istəyirsən behanesiz get şiiri qədər. Hamı dilinde ne qədər ezber Sabir'in de şiirleri vardı ki o şekilde ezber hamı okuyordu o şiirleri. Sabir Hüsam Han'ı meydana getiren tercüme halıydı Sabir Hüsam Han'ın oraya öyle böyle gelmemişti. -gel onu O zaman, o zamanın şərtləri, o mübarizə şərtləri, o yazdıkları, onu yetişdirən mühit, onun ətrafında olan insanlar ki, var idi. Məsələn, Abba mən tanıyaram ki, Abbas Zamanov kimi böyük kişilər var idi ki, o zaman Sabir Üsəmxanı az yaş ilə onların əhatəsində idi, onların içərisində idi. Sabiri zaman yetişdirilmişdi. Mən ora çıxmaqdan ötürü, Sabir ora çıxmaya bilməzdi. Çünki tərbiyə elədikləri bu nommand tələb eləyir. Sən ora çıxacaqsan, indi ordan mənim sözümü deyəcəksən və hadisə də bu şəkildə. Maşi verdi və Sabir Rüstəmxan'ın əvvə bayraq olan ömür kitabı onun özünü artıq milli istقلال hərəkatının bayrağına çevirdi. Bax mən o Sabir Rüstəmxan'nı çox yaxşı tanıyıram hissləri ilə, duyğuları ilə, torpağa bağlılığı ilə, anasına bağlılığı ilə, ocağına bağlılığı ilə, o yola, o daşa, o kəsəyə bağlılığı ilə. Baxın onun yazılarını, nə qədər yardımlı yolları, şeirləri yazım. Azərbaycanın ayrı-ayrı təbiəti ilə bağlı şeirlər yazım. Bu sadəcə şeirlər deyil bu mənsub olduğu, doğulduğu torpağa sevgisinin təzahürü və göstəricisidir. Ona görə Sabir Rüstəmxanlı o torpaq üçün, o millət üçün, o daş üçün, o kəsək üçün, o ağac üçün, o insanlar üçün, o saya həmə millətin dilini, əxlaqını, adətin örfünü yaşadan o millətçi meydana çıxdı, azadlıq mücadili, azadlıq şairi oldu. Hə. Sözünüzə güvərin Sabir Rüstəmxanlının o bayaq dediniz o çox şaxəli fəaliyyət e, məsələsi bax burada ə, Azərbaycan qəzeti çap olunurdu. O bir tərəfdən e, meydan hərəkatının içərisində, bu bir tərəfdən rayonlarda, bölgələrdə xalqla, cəmaатan insanlarla görüşlər filanlar. Bütün bunlar əslində Sabir e, Rüstəmxanlını e, belə deyək, sönmüş ocaq, əvvəl Gəncə qapısı sönmüş, sönmüş ocağın ağısı addı kitabıyla bütövləşdirib gətirib bir Cavadxan obrazına gətirib çıxartdı. Nə bilin, bəlkə də Sabir Rüstəmxan Cavadxan obrazına müraciətində həm də özünü, özünü təsvir eləməyə çalışıb. Hmm. Çünki bütün fəaliyyətini görürsən, ölümün üstünə getmək məsələsi var da. Bir var ki, birisən ki, bəli, qarşında 3 nəfər var, sən onu yenecəksən. Amma bir hmm. var ki, qarşında güc var. Hı. Sən onu yenəcəyivə, yenəcəyin haqqında qəti qərarın yoxdur, amma onun üstünə gedirsən. Onlar o halaqsuzun sözü kimi qəhrəmanlıq, saldırmaq və geri qayıtmamaq haqqında düşünməməkdi. Yəni Sabir Üsəmgamxanın bütün fəaliyyəti irəli getməyə olub ancaq. İrəli getməyə, harda kim bunu dayandıracaq haqqında düşünmüyəm, sadəcə olaraq gedib. Sonrakı siyasi fəaliyyəti Azərbaycanın Azərbaycan cəmiyyətinin birliklinə və bütövlüyünə ehtiyac, ciddi ehtiyac olduğu bir zamanda bir vətəndaş şəmrəli partiyası meydana çıxdı. Və bu günlərə vətəndaş şəmrəli partiyası illərdir ki Azərbaycanın deməli parlamentin təmsil olunur və bu günlərdə Fəzail müəllim nümayəndəsi. Bəli, Fəzail müəllim həmin parlamentdə Saravi deputatlıqdan fəaliyyətinə görə gəlib artıq vəcis spikerdir Azərbaycan Respublikasının parlamentində. Rəfael Hüseynov Azərbaycanın çox böyük bir zialısı, vətəndaş hümrləyi partiyasının nümayəndəsi olaraq orada təmsil olunur. Bu e, Sabir Hüseynov xanın illərdən mərafiləri, həm də siyasi fəaliyyəti, partiya sədri olaraq apardığı siyasi fəaliyyətin. Amma Hı -hı. biz daim o tədbirlərdə bilirsiniz nə oxuyurduq? Mən sönmüş ocağın ağısı peyamasını oxuyurdum, Cavad Xan əsəri olmuş. Hıh. E, tədbirlərdə və Hı -hı ən e, onun pik maqamı beləki də Cavadxan filminin sonran yaranış məsələsi əsası orada qoyuldu. Uluöndər İdrarəliyev Sabir Səmxanın yubiley tədbiridir. Operat teatrında tamaşa e, e, tədbir gedir. Və orada ilk dəfə olaraq e, o faymanı oxuduq. Yarım saatdıq. Unikal, mən onu bir azdan sonra sincin oxuyaram o, o yerini. Hı -hı. Amma e, məqsədim nədən ibarət? O zaman Uluöndər Sabir Səmxanlı soruşur, bu nə zaman yazılıb bu fayman? küçüklükdə 70-ci illərin axırı hissəsi. Bu hadd millətimizin başına gələn bu hadisələri sən necə gözəl təsvir eləmisən. Necə uzağı görənliyinlə bütün bən bu şeyləri yazdınsa. Əslində nədir? Problemlərin içərisində çırpınan Azərbaycan Gəncə məsələsi deyil. Hıhı. Bu onu xilas etməyə çalışan bir azərbaycanlı, bir qəhrəman, bəli, bir kişi, bir, sərkər, bir türk bəli. sərkərdəsi. Və bu nəhayətində səhərdən gəlib bir filmə çevrildi. Cavadxan filminin e, yaraması ideyası əslında bizdə bir televizya filmi şəklində nəzərə alınmışdı ki, televiziyada Bolsun sonra bu bədii film məsələsi ortalığa gəldi. Əslində istirdik pay əsasında bir şey. Pay əsasında sonra gördük ki azdır. Bən getdim materialları axtardım, təcrübəni yazdım. Romandan sonra film. Deyim sizə, "Qollar bülbül onun mədəniyyət naziri olaraq son əmri Cavadxanın istəsələbırahılması ilə bağlıdır." Bir şeydim, bir epizoddur, davam etdir xahiş elə. Bu mənim sizə oturuqma söhbətim. Ə 18 yaşımda Vətən şeirini yazmışdım. Orda belə Cavad Xanın gətirdiyi Sabirin Fəxrliyi şeiridir. Dağları Tüm dumanda da, itən, Vətən, Vətən. Huzurlu məzarədir. Huzurlu məzar. Uzun belə şeiri hə. oxumaq istəmirəm. Bunu mən ilk dəfə Sabir Paiza günlərində oxudum. Şamaxıya get birinci birinci yə ikinci şeir günləri idi. Orda Abbas Zamanov gəldi mənim qoluma dedi: Nizam müsin tanışlandı, bir tanə rəmədəvət qəzəxında dedi gələrsən Mərmədəm. Getdim. Çatdı sirtmədən bir belə şəkil verdi, qara paltarlı bir Cavadxan. Dedi Cavadxanı görmüsən? Şəkil dedim mən. Gör, gör. Dedi bu Cavadxanın şəkildir. Bunu verirəm sənə, apar. Saxla amma heç kimə göstərmə, mənə deditməndən aldığını da demə. Amı qorxur. Bəli. Və yaxşı elə bu şeir yar Bu Cavad Xan mənim bütün ömrüm boyu məndən yoldaşlıq eləyir. Bilirsiz Qərbə bir. Çünki tariximizin ən parlaq şəxsiyyətidir. Tariximizin real qəhrimanıdır. Nə sonra da gəldi Muradın bəy də sağ olsun. O rol elə bil onun boyuna biçilmişdi. İndi bəlkə çoxlar üçün çölub. Amma məsələn bu gün bu müharibə səhnəsi Zad gedir. Mənim yadıma düşür orada o namaz qılanda dua səhnəsi. O dua elə bil bu müharibə üçün E, oku, e, e, değilmişti bilirsiniz. Muharbenin birinci günü beni renci mağardı, beni şey tuttu böyle bir stres başladı ki bunun sonunu ne olabilir bilmiriz. Bilmir hazırlık ne seviyedeydi falan. Onu da her birimizin içinden o dua geçirdi. Hı. Buyur devam edelim arkadaşlar. Demek mali ayrıldı filme. Ve Polat'la düz Gel, değilsen. gün Son salıyordu. emri. E, son emri. Dedi Hı -hı. sabah Naziri'den çıkıram. Bu gün əmri verirəm. Məndən sonra eləsə gələr, bunu başa düşməz nədir. Mən aha, aha, bu gün sən buraxıram istehsalata. O film istehsalı buraxıldı və filmin çəklişi üçün maliyyə ayrıldı. Birə hə. qədər gəldik, çatdıq, maliyyə qutardı. Hı. İş adamlarına müraciət elədik. İş adamlarından kömək olmadı. Olmadı. 300 iş adamından kömək olmadı. Sabir bəy ilə söhbət yəqin yazdım. Sabir bəy, cənab prezidentə müraciət eləyin. Dedim, uzun çəkəcəyini. Ki, siz müraciət eləyəndə Sabir bəy məktub yazdı cənab prezidentə, cənab İlham Əliyevə. Bir həftədən sonra maliyyə ayrıldı lazım oldu. Sabir bəy xanımı gördüm Ta, filmin şeydə. Filmin 1 həftəyə. Mərhəb xanım məclisdə gördüm. Sərgi gələndə o oradan çıxanda. Ona dedim, dedim xahiş eləyirəm, bu film çəkilib belədir və bizə maliyyə fərarı. Saç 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 qulaq asdı getdi və 2 gündən sonra yəni o da bir 3. Bəli, oturduq. Filmlə çəkə bilərik. Şəkilində bu film baxar. Azərbaycan tarixinin e, mürəkkəb qaranlıq e, dövrlərinə bir yeni e, nəzər salındı. Gəlin e, Sabir Məəminin Ölüm zirvəsi romanı əsasında çəkilib. Bu film Rövşən Almuradlının Ölüm zirvəsi əslində ölüm ssenari e, əvvəldən yazılıb Sabir Üsəmxanın ədəbi ssenarisi, sonra həmin ədəbi ssenarisin əsasında da Gəlin bir fraqmentə baxaq, sonra qayıdaq. Davam edin fikirlərinizi. Vay. Allah məni öldürsün. Dilim ağzım qurusun. Başıma başıma bu dərman daşıboydan daş çıxıb idi. O sözü dediyim yerdə. Yaxşı. Qorxma. Ərəyin qardaşın hara getdi? Hardadılar? Ərəm Gazardan sonra şehrimizi kamargaya sanılarla davada yaralandı. Yarası sağalmadı. Ahırapardı apardı kişini. Allah rahmet eylesin. Kardeşimi de yeni orduya çağırmışsın. Adı ne Elyar'dı. Baş söylüm şun. Hı. Yüzbaşı Elia. Hı hı. özüdür. Tanıyırsan onu? Yaxşı tanıyıram. Yar varsa da onu sənə vermərəm. Eləmi qadanalım. Elə? Sənə köməyi dəyərsə, qoy qalsın. Ortaya getmə demirəm ha dirəm gedin, mitiniz gəlməsin. Sağ-salamat qayıdın. İndi mənə necə zəvərləyəcəksən, xan? Başına dönüb. Dəyərman sizindana. Yox, maraqlı bir dialoqdur. Buyurun, Rəddi müəllim, fikrinizi davam eləyək. <laughs> Bu filmin, eee, xolo rejisoru bizim gözəl, belə istedadlı və doğrudan da millət sevisi ilə yaşayan böyük sənətkar Almuradtdı. Gözəl bir heyət fərdi burda. Amala Xanım, Pena Hava, Ramiz, Novruz. Və e, deyim sizə qəribə bir hadisə baş verdi. Orda mənim bir atım var idi, Qaraquş. Hər gün onu gətirdim Gəncədə bir dükan vardı, onun yanından oradan köksəd alırdım onun üçün, kiçmiş alırdım və gedirdim. Ki özümə öyrətməkdən ötəri onu yedizdirirdim, özüm yedizdirirdim. Bir gün o pikantçı kişi gəldi, siz abalı, siz nə iş görürsüz? deyirəm ki, film çəkirik biz. Hə film çəkirsiz. Deyirəm cavab toxunaq. Ha. Sen ne sen orada? Deyirim <laughs> ne çile Ben de Cavad Han birini oynuyorum. Ha. Bu at senin de deyirim. <laughs> Birinci gün pulunu verdim getirdim. İkinci gün gelende pulu almak istemiyor kök. Kökün pulunu, almanın pulunu, kişmişin pulunu. Neyse. Zorla da olsa pulu verdim. Ama seherisi gün gördüğü bir tane 24 24'ler vardı. Sallana sallana gelir o. gözəl qayda ilə tərəf var çəkiliş hmm. yerini köyəlib durub keçir salamətkəyi ciddi aybala Mən gücüm buna çatır. Bir az yer yemək, mermiyə yazad getmişəm burdakı uşaqlara, yerəsiz, cəmaata verəsiz elənsəd. Yəni o bizim iş adamlarının filmə diqqəti idi. Bu da kəsir bir <laughs> adamın, bu Cavad Xan deyir bizim, o böyük kişi oldu. Bizim borcumuzdur kimin əlindən nə gəlir, onu eləyir. O filmin çəkilişində çox maraqlı hadisələr oldu. Çox şeylər gördüyü, başımıza çox şeylər gəldi. Amma, eee, yenə də deyirəm, əslində ə, Cavad Xan Sabir Rəstamxanının illərdən bəri içərisində yaşatdığı o e, böyük azadlıq mücadilə qəhrəmanının obrazı idi. Məndən soruşursunuz ki, Sabir Rəstamxan kimdir? Əslində Sabir Rəstamxan artıq bir yoldur. O bir adamdan, bir insandan, yaradıcılığının həm də özündə doğulub Baqi şəhərindən gəlmiş əsərlər müəllifinə artıq daha çox o bütün həyatı ilə, fəaliyyəti ilə, yaradıcılığı ilə, yaşayışı ilə artıq bir yola çevrilib. Və o yolu getmək istəyənlər o yolun yoldaşlarıdılar. O yol millət yoludı. O yol azadlıq yoludı. O yol millətinə, torpağına, vətəninə e, təmənnasız e, xidmət yoludı. O böyük türkün yoludı. O turana aparacaq. Deyil. Türkün qəhrəman oğullarını savaş verib uğrunda canlarını verdilər və nəhayət arzuları idi. O böyük bir dünya var, Türk dünyası, o Turan var. O Turana aparan yoldur. Həmin e, Cavad Xan payamasından son e, hissəsini demək istəyirəm. Çünki əslində hər şey orada gizlənib. O boyda payamandasında. Onu deməkdən ötrür yazıb. Buyurun rətiməm. O e, Süskənara müraciəti ilə başlayır ordan ki, çox sevinmirəm general Tarixin səbri dərin. Sənin də növbən gələr başını uca tutma. Qanına bələdin bu məğrur iydlərin heç kima borcları yox. Həqiqəti unutma. Millətin bağışlamaz axıttığın bu qanı, qardaşın qardaş üçün ağladığı vaxtlar, millətimin köksündə açdığın bu yaranı, səninlə millətinin köksündə açan olar. Göydən üç alma düşdü göydən almazat düşməz hanna qıldı nəğmə qoş şəirin üzü dəyişməz nə qədər ki tarix var tarixə yamaqlar var özgə torpaqlarına göz dikən alçaqlar var evlərə siyasətdən qanlı arxlar çəkilir öz yurdunda millətinin başında turp bəkilir Yenə də millətimin güneydə əli bağlı, danışsa dili bağlı, düşünsə fikri bağlı. Nə qədər davam etsək sizlər bizlər söhbəti arazdan daha qaddar ayırar məmləkəti. Hərə bir etiqada, hərə bir sözə bağlı, hər ötəri arzuya qul olduq, gözü bağlı, fəqət millətimin damarında axan qanlar dirilsə, tarixim unudulmaz, ana dilim qısılmaz. Biz hamımız daş kimi bir divara örülsəy göydən atom dayaqsa Azərbaycan basılmaz. Bax gördüz. Bəli, gözəldir. 44 günlük savaşın mübarizə ilə, o mübarizənin qələbə ilə qurtarmağının bir səbəbi var idi. Öyle. Rəhber, millət, ordu, dövlət Bəli. bir cumhuriyyata çevrildi, qələbəni qazandı. Sabir Rəssamxan'ın bütün ömrü boyu mübarizə apardığı və hiss etdiyi millətin, milli kimliyindən, millətniq mənsubiyyətindən, məzhəbindən, dili ilə aslı olmayaraq o bayraqçın ölməyə Çimrazıdır, hər kəs o yol, yolçusudur. O Sabir Rüstəmxan'ın qardaşı olub, onun əsərinin qəhrəmanlarıdılar və Sabir Rüstəmxan'ın böyüklüyü, üstünlüyü budur ki, Sabir Rüstəmxan Azərbaycanı sevərni sevib, Azərbaycanın yanında olanı sevib, türk xidmət eleyənin yanında olub və türk dünyasının bu günləri Sabir Rüstəmxan'ın adında bir yazarından daha çox həm də bir yol var. Sabir Rüstəmxan evet yolu doyulunadı. O, o yolda turana hı. və türkün birliyinə və bütövlüyünə Azərbaycanın illə ləbəd varoluşuna aparan yol olmuşdur.